2017-ci ildə 56 nəfər Birləşmiş Millətlər Təşkilatı sülh məramlısı zorakılığa məruz qalaraq öldürülüb. Bu barədə Birləşmiş Millətlər Təşkilatı baş katibi Antoni Guterresin təqdim etdiyi hesabatda qeyd edilib. Hesabatda bildirilir ki, bu rəqəm son 24 ildə rekord göstərici sayılır. Antoni Guterres deyib ki, bu tendensiya artmaqda davam edir və onun qarşısını almaq üçün addımlar atmaq lazımdır. Qeyd edək ki, mövcud artım tendensiyasını dəyişmək və sülh məramlar arasında ölüm hallarının sayını azaltmaq üçün 2017-ci il noyabr ayında təşkil olunmuş komissiyanın nəticələri araşdırılıb və Birləşmiş Millətlər Təşkilatı Katibliyi sülh məramların müdafiə potensialını artırmaq üçün bir sıra təkliflər hazırlayıb. Planın birinci mərhələsi 2018-ci ilin sonuna qədər başa çatdırılacaq. Bildirilir ki, bura sülh məramların təlim metodlarının, eləcə də müharibə zonalarında onlara tibbi yardımın göstərilməsi prosedurunun yenidən nəzərdən keçirilməsi daxildir.